İftarlayışda bu həftə. Küsmüsən isə barışaq, barışaq. Qeyri-adi toy olacaq. A, bu nə gündədir, bu da bura gəlir. Əslində həvəsim yox idi. Allah onlara şuur verib, istəyərlər barışarlar, istəyərlər barışmazlar. Senin sözlərin bana vız gəlir. O haqda danışmayaq. İnsan umluğu yerlə küsər. Hal-hazırda real bir şey yoxdur. Qalmıqa eləmər, qalmıqa eləmər. Özləri. Biz bəs nədən danışaq? Belə bir şeyləri mən sevmirəm. Biz bizə adlım atanın adlım atanıyıq. Çörəkli mahnıdır, çörəkli mahnıdır. Acından ölürsən, satırsan.